Baş prokuror Kamran Əliyev Rusiyalı həmkarı Igor Krasnovun dəvəti ilə Rusiya prokurorluğunun yaranmasının il dönümünə həsr olunmuş tədbirlərdə iştirak üçün Moskvaya gedib. Səfər çərçivəsində Igor Krasnovla keçirilmiş görüşdə iki ölkə arasında əməkdaşlıq münasibətlərindən danışılıb. Azərbaycan və Rusiya prokurorluqları arasında 2021-2023-cü illəri əhatə edən əməkdaşlıq proqramı imzalanıb. Tərəflər proqramın yeni perspektivləri üçün əlverişli zəmin yaradacağına əminlik ifadə ediblər. Terrorçuluq, korrupsiya cinayetleri, insan alveri ve narkotik vasitelerin kanunsuz dövriyesiyle mübarizah sahasında emektaşlık hakkında müzakereler aparılıb. Görüşte Azerbaycan'ın Rusya'daki sefiri Polat Bülbüloğlu da iştirak edib. Sefer çerçevesinde Rusya tarafının teşebbüsüyle Azerbaycan, Rusya ve Ermenistan baş prokurorlarının üç tərəfli görüşü keçirilib. Dövlət başçılarının 10 noyabr ve 11 yanvar tarixli üç tərəfli beyanatlarının icrası hüquqi emektaşlık mexanizmleri müzakir edilib.